Ötən əsrin 50-ci illərinin sonu və 60-cı illərdə Bakıda Dağüstü Parkda bir restoran yerləşərdi. Dostluq restoranı. Drujba restoranı da deyərdilər. Və həmin restoranda vokalsı sırf instrumental caz kompozisiyalar səslənərdi. Və şəhərin bütün elitası, tanımış şəxsləri bu restorana gələr, caz musiqisinə qulağı asardı. Bəstəkar Qara Qarayevdən tutmuş şəhər meri Əliş Lembaranskiyə qədər. Həmin restoranda Vova Vladimirov adlı bizim caz piyanoçumuzu ifa edərdi. Kontrabasda Rafik Antonov və İlyas Hüseynov, trubada Mikhail Avadiyev, saksafonda Vladimir Sirmakaşov və eyni zamanda Kəbleyi ləqəbli saksafonçumuz Rafik Seyidzadə də öz ifaları ilə tamaşaçıların və restorana gələnlərin diqqətini cəlb edərdi. Vova Vladimirov öz dövrünün məşhur stilyagalarından idi. Bakının ilk stilyagalarından olub. Dəbli geyinər, indiki dillə desək, slengla cool, yəni krutoy parin obrazını yaradan bir həm cazman idi, həm də gözəl geyimi ilə diqqəti cəlb edirdi. Bu caz musiqiçilər o qədər caza sadiq idilər ki, demək, saat 10-un yarısına qədər restoranda qonaqların sifarişi ilə istənilən musiqini ifa edərdilər. Onun yarısından sonra hətta qonaqlar çox pul təklif etsələr də belə, onlar caza sadiqliyini nümayiş etdirib, sırf caz kompozisiyaları ifa edərdilər. Özü də ilk ifa eləyəcəkləri kompozisiya Take the A-Train olub. Baxmayaraq ki, repertuarlarında bir çox tanınmış caz standartlar dövrünün məşhur swing kompozisiyaları yer alardı. Ta ki, blueslar yer alardı. Amma onlar həmişə ənənəyə sadiq qalaraq öz caz proqramlarına Take the A-Train adlı caz standartla başlayardılar. Bax, elə həmin kompozisiyaya sözü gedən musiqiçilərin ifasında indi qulaq asacaq 1994-cü ilin lent yazısı. We'll be right back.